Həmçinin möhtərəm müsəlmanlar, qəlbin daşı dönmə səbəblərindən biri də bir insanın bidət əhlinin kitablarına qapanması. Bidət əhlinin kitablarının oxunması. Çünki əhl-i sünnə vəl cəmaənin oxuduğu kitablarda, inandığı kitablarda, oxuduqları etiqad və inanc kitablarında nur var. İnsan oxuduqca içi rahatlayır. Allaha yaxın olduğunu hiss eləyir. Cəhalətin qalıqdığını hiss eləyir. Daha pak olduğunu duyur. Amma bidət əhli. Bidət və xurafət əhlinin kitablarını oxuduqca insanın qəlbi qaralır. Şək şübhə içində qalır. Çıxış yolu tapa bilmir. Çünki baxırsan 10 səhifə, 20 səhifə, 30 səhifə danışır, yarısı fəlsəfədir, yarısı hekayə. Nə içində ayət var, nə də hədis var. Nə isə sənə başa salmaq istəyirsə, ağlı bir yolla, fəlsəfi bir yolla səni qanə etməyə çalışır. Tamam, ola bilər, qanə ola biləsən. Amma müəyyən bir, onun ziddi olan bir şeyi eşitdikdə şək şübhəyə qapanırsan. Nəyə görə? Çünki inancın təməl üzrə deyil. Ona görə elməli deyil ki, bidət əhli ən çox halları dəyişən insanlardır. Bir gün bu əqidənin sahibi olur, bir gün bu əqidənin. Bir gün bunu belə inanır, sabah onu inkar edir, başqa şey inanır. Ona görə möhtərəm qardaşlar, bidət əhlinin kitablarına qapanmaq, onların kitablarını oxumaq insanın qəlbinin sərtlənməsinə və qaralmasına səbəb olan amillərdən biridir. Ona görə uzaq durmaq lazımdır. İlk növbədə müsəlman gərək əqidəsini saf kitablardan götürsün. Allahın kitabından, Peyğəmbərin sallallahu əleyhi və səlləm sünnəsindən və sələf-i salihin bu haqda, bu dairədə yazdığı kitablardan. Biri deməsin ki, mən haqqı bilirəm, hər kitabı oxuma haqqım var. Özüm haqqı batildən seçirəm, xeyr. İlk öncə, öz əqidəndə, Peyğəmbər sallallahu əleyhi və səlləmin bizə anlattığı əqidədə, sahabələrinin başa düşdüyü, tabiinlərin başa düşdüyü əqidədə düşüb çıxdıqdan sonra, belə desək, tamamilə o əqidənin sahibi olduqdan sonra, o bidət əhlinin kitablarına baxa bilərsən ki, onların o kitabların içində olan xurafətlərə rədd qaytarasan deyə. Yoxsa olmaz. İxlasla.com saytı tərəfindən təqdim olundu.